Şəmkirdə quldurluq edən iki nəfər yaxasını ələ verib. Rayonun Qaracəmirli kəndində tənha qadının qızıllarını mənimsəyən dırnaqarası qəhrəmanların eyni əməli başqalarının da başını açması sonda quldurların yolunu polisə salıb. Şəmkir rayonun Qaracəmirli kəndində edilən quldurluq gecə saatlarına təsadüf edib. İki nəfər maskalı şəxs kənd sakini Ziyafət Ağayevanın evinə girərək qadına soyuq silahla hədə-qorxu gəliblər. Çəkinməyərək qıvraq tərpənən qadın onların üzərindəki örtüyü çıxarmağa çalışsa da əks hücumla qarşılaşıb. Zərər çəkənin sözlərinə görə naməlum şəxslərdən biri onu boğmağa cəhd etsə də niyyətinə çata bilməyib. Qadının öz canının hayında olduğu müddətcə evdə aparılan axtarış nəticə verməyincə gözlərini qadının barmağındakı qızıl üzüyə dikiblər. Əvvəlcə qapının biri, sonra biri təpi ilə vurdular. Vuran kimi mən çəri üstümə girdilər bıçaqla. Bir naçinki çıxartdı, bir də bıçağı dirədi xitləyimə ki, pulun yerindir. Dedim, mənim pulum yoxdur. Dedim, onda bu maşının pulu hanı? Dedim, maşının pulunu borca vermişəm, yoxdur maşının pulu. Hadisədən sonra cinayət baş verən ünvana Şəmkir rayon polis şöbəsinin Kür bölməsinin əməliyyatçıları gəlib. Zəruri istintak hərəkətlərindən sonra əməliyyat tədbirlərinə başlayan polis, şübhəli kimi Qaracəmirli kənd sakinləri 24 yaşlı Şəhriyar Quliyevi və 22 yaşlı Tehran Həsənovu saxlayıb. Dindirilən hər iki şəxs törətdikləri cinayəti etiraf ediblər. Əvvəlcədən planlaşdırılan quldurluq Ziyafət Ağayevanın rəhmətə gedən həyat yoldaşına məxsus avtomobilin satılmasından yaranıb. Girdim içəri, pul və qızıl tələb elədim. Dedi ki, pulum yoxdur, kiməsə vermişəm, yeznəm dedi, kimə dedi bilmirəm. Sonra da dedim ki, qızılları ver, o da qızılları vermək istəmədi. Dedi ki, yadigarımdır. Ortağı ilə həmfikir olan Tehran Həsənov isə qadını etdiyi humanistliyindən danışıb. Üzünə maskasını cırdı, o da balıncı tutdu üzünə belə. O da boğuldu, nəfəs salamırdı. Maskanı şöyle döşeye götürdü, gördü, arvat nefes salamır. Dedi, mənə su ver. Mən də peçin üstündən çaniki götürdüm, süt oldan stəkanı süzdüm, verdim. Araşdırmalar Şəhriyar Quliyevin bir neçə cinayətdə əli olduğunu ortaya çıxarıb. O, digər həmkəndlilərinin qənimine çevrilib. Quliyev Şəhriyar Bayramoğlu və Həsənov Tehran Zahidoğlu qabaqcadan əlbir olub qrup təşkil edərək, Şəmkir rayon Qaracəmirli kəndində yaşayan Məmmədov Hilal Yusuboğlunun evinə qanunsuz daxil olaraq oradan sonuncuya məxsus 1000 manat nəqd pulu oğurlamışlar. Bundan başqa Quliyev Şəhriyar Bayramoğlu 15 dekabr 2016-cı il tarixdən Nağıyev Natiq Namiq oğlu ilə qabaqcadan əlbir olub qrup təşkil edərək Şəmkir rayon Qaracəmirli kənd sakini Vəliyev Azər Zahid oğlunun evinə qanunsuz daxil olub, oradan sonuncuya məxsus 920 manat pulu oğurlamışlar. Dəstə üzvlərinin həmçinin bu ilin sentyabr ayında Qaracəmirli kənd sakini Süphan İbrahimovun yaşadığı mənzildən 2000 manat dəyərində qızıl zinət əşyaları oğurladığı da ortaya çıxıb. Artıq hər iki şəxs barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.